Salam dəyərli tamaşaçılarımız, xoş gördük hər birinizi. Doğma kanalın efirində yeni mövsümdə yeni verilişimiz Can Naxçıvan verilişi ilə sizin evlərinizin qonağıyıq. Dəyərli dostlar, indi elə bir dövrdə yaşayırıq ki, indi qapılarımız bütün dünyaya açıqdır. Və dünyanın hər bir yanından ölkəmizin vətəndaşlarının həm yerlilərimizin səsi gəlir. Və bu verilişi hazırlamaqda məqsədimiz məhz ölkəmizdən kənarda yaşayan ancaq ürəyi Naxçıvanımızla döyünən həm vətənlərimizi tanımaq və tanıtmaqdır. Deyərdim ki, bugün xarici ölkələrdə yaşamaq, iş qurmaq o qədər də asan məsələ deyil. Lakin dünyanın elə bir yeri yoxdur ki, orada Naxçıvanlı olmasın və karyerasında məhz böyük nüfuza sahib olmasın, dəyərli dostlar. Qeyd etmək istəyirəm ki, bir aydan artıqdır ki, Bakı Diaspor Təşkilatımızla əlaqə saxlayırıq və xarici ölkədə yaşayan həmvətənlərimiz haqqında məlumatlar əldə etmişik. Və deyərdim ki, siyahıya baxdığımız zaman qürurlanmamaq əldə deyil. Çünki xarici ölkədə yaşayan vətəndaşlarımızın karyera sahəsində qazandığı nailiyyətlər, uğurlar doğrudan da çox böyükdür. Verilişimizin ilk buraxılışında qonağımızı təqdim etmədən öncə anonsumuzu təqdim etmək istəyirəm və bizi izləyən dəyərli tamaşaçılarımız, yaxın qohumlarınız, dostlarınız əgər xarici ölkədə yaşayırsa, onlar haqqında veriliş hazırlamağımızı istəyirsinizsə, Can Naxçıvan sosial şəbəkəsi vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Bəxtiyar müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Necəsiz? Hər vaxtınız xeyir olsun. Mən də sizləri və tamaşaçıları salamlayıram. Həm öz adımdan, həm də Moskva Azərbaycanlılarının adından. Bəxtiyar müəllim, verilişimizin ilk qonağısınız və kiçik bir haşiyə çıxmaq istəyirəm. Sizin haqqınızda araşdırma etdikdən sonra sujet hazırlamışıq. Düşünürəm ki, sizin də diqqətinizi çəkəcək. Gəlin birlikdə izləyək, ardınca isə söhbətimizə davam edək. Ordubad Nəsrəddin Tusi, Məhəmməd Tağı Sidqi, Məmməd Səid Ordubadi, Yusif Məmmədəliyev kimi çox dəyərli şəxsiyyətlər yetişdirib. Bugün ölkəmizin hüdudlarından uzaqlarda bu torpağın yetişdirdiyi insanların çox gözəl sədaları gəlir. Həmin dəyərli insanların sırasında Ordubad rayonunun Dəstə kəndində doğulub boya başa çatan ictimai-siyasi xadim, xeyriyyəçi Bəxtiyar Şabanoğlu Həsənov da var. O, 1974-cü ildə iyul ayının 19-unda sadə kəndli ailəsində anadan olub. Orta təhsilini kənd məktəbində alıb. Ali təhsilli şərqşünasdır. Savad və bacarığına görə az bir zaman ərzində xeyriyyəçi iş adamı kimi tanınıb. Həmyerlimiz Bəxtiyar Həsənov vətəndən uzaqda vətənin adını yüksəklərə qaldırmağı bacaran şəxslərdən biridir. Onun əmək karyerası şaxəlidir. Can Naxçıvan verilişinin dəyərli tamaşaçıları Bəxtiyar müəllim haqqında sujeti izlədik. Ancaq istəyərdim ki, Bəxtiyar müəllimin həyatı, uğurları, fəaliyyəti haqqında elə onun öz dilindən eşidək. Bəxtiyar müəllim kimdir? Mən Bəxtiyar Həsənov 1974-cü ildə Ordubad rayonunun Dəstə kəndində dünyaya göz açmışam. Orta məktəbi öz kəndimizdə bir nömrəli məktəbdə bitirdikdən sonra hərbi xidmətimi başa vurub, ali təhsil almaq üçün Rusiyaya yollanmışam və Rusiyada ali təhsilimi alaraq və burada yaşamağa qərar vermişəm. 30 ilə yaxındır ki, Rusiyada yaşayıram, hal-hazırda şirkətlər qrupunun rəhbəriyəm
və həmçinin də Moskva Azərbaycanlıları Milli Mədəni Muxtariyyətinin sədri vəzifəsində çalışıram. Ailəliyəm, iki övladım var. Bəxtiyar müəllim, bir məqama da toxunmaq istəyirəm. Təbii ki, xaricdə yaşayan həm yerlilərimizin də çətinlikləri olub və uğura gedən yollarda mərhumiyyətlərdən keçir. İstərdim ki, məhz öz uğur hekayənizi bizimlə və tamaşaçılarımızla bölüşəsiz. Əlbəttə, Rusiyaya gəlməyimin ilk səbəbi ali təhsilimi davam elətdirmək olub. Və ali təhsilimi bitirdikdən sonra burada əlverişli şərait yarandığı üçün qərar verdim ki, burada özümə biznes qurum, çünki yaranan şərait məni qani elədiyi üçün və özümə yaxşı dostlar qazandığım üçün Moskvada yaşamağa, yəni daimi yaşamağa qərar verdim. Bəxtiyar müəllim, məni bir sual da çox maraqlandırır. 44 günlük qələbədən sonra ümumiyyətlə Rusiya ictimaiyyətində və Rusiyada ermənilərə olan münasibət necə dəyişdi? İstəyirəm, bu barədə bizə məlumat verəsiniz. Bu önəmli sualınıza mən böyük qürur hissi ilə cavab vermək istəyirəm. 44 günlük vətən müharibəsindən sonra əlbəttə ki, Azərbaycan prezidentinin apardığı konstruktiv, düşünülmüş siyasət nəticəsində şəhidlərimizin qanı bahasına əldə etdiyimiz mühtəşəm qələbə nəticəsində bizim məğrurluğumuz özümüzə qayıtdı. Biz xaricdə yaşayan azərbaycanlılar bunu daha çox hiss eləyirdik. Yəni, əvvəllər bir məğlub xalq kimi ermənilər Moskva kimi böyük bir meqapolisdə bizə yuxarıdan aşağı baxırdılar. Amma indi bu tam əksinədir. Həmçinin Azərbaycan-Rusiya dövlətlər arası münasibətlərin yəni günü-gündən inkişaf etdiyi və yaxşılaşdığı bir fonda artıq onların nüfuzu çox aşağıya düşüb. Mən görürsəm, müxtəlif şuraların yığıncaqlarında elə olur ki, erməni diasporunun sədrləri ilə, nümayəndələri ilə üzləşirəm. Əvvəllər onları yuxarı başa çəkirdilər. Amma indi bu əksinədir. Yəni, Azərbaycan diasporunun nümayəndələrini yuxarı başa çəkirlər. Bu da ki, yenə də bir daha deyirəm ki, Rusiya-Azərbaycan münasibətlərinin birbaşa təcəssümüdür. Dəstə kəndində olduq, məktəb və müəllimlərinizlə yaxından tanış olmuşuq. Elə həm yaşlılarınızın sizin haqqınızda bildirdikləri fikirlər vardı. Düşünürəm, elə sizin üçün də maraqlıdır və elə həmin fikirləri gəlin təqdim edirik, birlikdə izləyək, ardınca isə söhbətimizə davam edək. Həsənov Bəxtiyar Şabanoğlu. Mənim ən gözəl və ən istəkli şagirdlərimdən biri olubdur. Ən çox onun sevgisi, məhəbbəti rus dilindədir. Onu da mən yaratmışdım. Onun səhər nəticəsində bizim məktəbdə böyük bir rus dili salonu yaradılmışdı. Həm də dəstə adına rus kapellası, xor kapellasının əsasını o yaratmışdı. Onunla biz Naxçıvanda, Ordubadda, radiolarda çıxış eləmişdik. Onun çoxlu təltifləri olubdu. İstər müəllimlərə qarşı, istər şagirdlərə qarşı, sinif yoldaşlarına qarşı. Çox mülayim idi, yaxşı idi, təvəzzükar idi. Kəndə bağlılığı da möhkəmdir, yaxşıdır. Atası da çox gözəl bir insandır, anası da. Özü də kəndi də çox sevir. Baxmayaraq, qərb ölkədə qalsa, işləsə də, yaşasa da, kəndin heç vaxt unutmur. İndi də kəndə gəldiqsə, birinci gəlib, əlbəttə məni görər, müəllimin axtarıb tapar. Bizim üçün böyük bir fəxridir ki, bizim belə bir şagirdimiz olub. Mənim ən gözəl şagirdlərimdən qabiliyyətli, ağıllı, zəkalı, hər bir şeyinə seçilən şagirdlərimdən biri olub. Sinifin fəal olub. Verdiyim tapşırıqları canla başla yerinə yetirib, məktəbin sevimlisi olub. Mən onunla fəxr edirəm. Sevinirəm ki, mənim belə bir şagirdim olub. Dəstə kəndi Muxtar Respublikamızın ən böyük kəndlərindən biridir. Bu kənd öz ziyalıları ilə, şair və yazıçıları ilə,
xeyriyyətçiləri ilə, ictimai fəalları ilə həmişə seçilib. Belə insanlardan biri də mənim şagirdim Bəxtiyar Şabanoğlu Həsənovdur. Şagirdli çağlarından Bəxtiyar həm bilikli, həm düşüncəli, həm də xarakteri olan bir şagird kimi fərqlənirdi. O, məktəbin, rayonun, respublikanın bütün tədbirlərində ən fəal şagird kimi iştirak edirdi. Bütün müəllimlər fikirləşirdilər ki, həqiqətən də gələcəkdə Bəxtiyar ona olan ümidləri mütləq doğrulacaq və belə də oldu. Bugün Bəxtiyar müəllim Rusiya Federasiyasının Moskva şəhəri üzrə Milli Mədəni Muxtariyyətinin sədridir. O, bir sədr kimi Respublikamızın Moskva şəhərində, dünyanın digər ərazilərində tanınması üçün çox səylə çalışır. Mən şəxsən sosial şəbəkədən Bəxtiyar müəllimin gördüyü işləri izləyirəm. O, Azərbaycan ziyalıları ilə, Azərbaycan qadınları ilə, şair və yazıçıları ilə tez-tez görüşlər keçirir. Dünyada tanınmış insanlarla, xüsusilə kosmonavtika sahəsində çalışan Kərimovun ailəsi ilə görüşləri mənim xatirimdədir. Həmçinin Bəxtiyar müəllim bir vətənpərvər Azərbaycan oğlu kimi öz keyfiyyətləri ilə seçilir. O, həmişə hər bir insanın yanındadır. Şəhid ailələri ilə onun görüşləri, xüsusilə mən Bakı şəhərində görmüşəm, dəstədə görmüşəm kəndimizdə. Biz həmişə Bəxtiyarla fəxr edirik. Bəxtiyar Şabanoğlu Həsənov. O, uzun illərdir Rusiyada yaşayır. Hər zaman yurtsevərliyi ilə, millət sevərliyi ilə seçilib. Eyni zamanda Moskvada yaşayan azərbaycanlılarının çətinliklərinin həllində bir yardımçı olub. Moskva azərbaycanlılarının milli muxtariyyətinin sədri seçiləndən sonra onun fəaliyyəti daha da genişlənib. O, Moskvada yaşayan azərbaycanlıların, orada təhsil alan gənclərimizin problemləri ilə daima maraqlanıb. Azərbaycanın təbliği istiqamətində sərgilərin, simpozinlərin keçirilməsində fəal iştirak edib. Mən Həsənov Bəxtiyar Şabanoğlunu uşaqlığından tanıyıram. Bizim kətdə doğulub, böyüyüb, boya başı çatıb, bu kətdə də oxuyubdu, təhsil alıb. Keçən il kəndə də gəlmişdi, görüşdü, söhbət elədi. O, təkcə bu diaspora fəaliyyəti ilə yekunlaşdırmır öz işin. Kəndimizdə dəstə xeyriyyə fondu deyilən bir fond yaradılıbdır. Onun da təşkilatçılarından, təsisçilərindən biridir. Kəndimizin də abadlaşdırılmasında, şəhərdə müəyyən işlərin görülməsində onun doğrudan da böyük əməyi var, təşkilatçılığı var və kənd cəmaatı buna görə onu sevir, ona hörmət eləyir. O, bu hörmətə layiq olduğunu sübut eləyibdir artıq. Mənim övladım Bəxtiyar Həsənov elinə, obasına yanan bir oğlanlardan biridir. Onun nailiyyətləri həmişə bizi həmişə sevindiribdir. Fəxr edirik ki, bizim belə bir övladımız vardır. Orta məktəbdə qəşək oxuyubdur. Sonra hərbi xidmətə də ki, vaxtında gedib dövlətin borcunu yerinə yetiribdir. Fəxr edirəm ki, Bəxtiyar kimi övlad böyütmüşəm. O övlad nəinki bizim Naxçıvanın, Ordubadın, Azərbaycanın fəxridir. Bəxtiyar bizim həmişə sözümüzü eşidibdir. Həmişə dərslərini yaxşı oxuyub, bizə qarşı çox dərəkəli övlad olub, müəllimlərin hörmətini qazanıb. Hara gedibdi, orada başımızı uzayıbdi. Bu gün də hamımızın fəxridir. O dövr üçün 1985-89-a qədər belə deyək ki, yəni biz çox aktiv iştirak eləmişik. 7, 8, 9, 10-cu siniflərdə hər zaman birinci yerləri öz məktəbimizə gətirmişik. Bizim şəkillərimiz məktəbimizin girişində şərəf lövhəsi var idi. Hər kəs girən kimi bizim şəkilləri orada görürdü. Və bu gündə məktəbimizdə çalışan müəllimlərin hansından soruşsan, onlar Bəxtiyarı fəxrlə xatırlayır. Bəxtiyarla biz eyni məktəbdə təhsil almışıq. Paralel siniflərdə oxumuşuq. Baxmayaraq ki, paralel siniflərdə oxumuşuq, biz bir sinif yoldaşı qədər çox yaxın olmuşuq. Çünki mən A sinifin lideri idim, Bəxtiyar da B sinifin lideri idi. Biz respublika üzrə keçirilən
bütün fənlərdən olan, fizika olsun, riyaziyyat olsun, kimya olsun, fənlərdən həmişə olimpiyadalarda iştirak edirdik. Məktəbimizə həmişə fəxri fərmanlar gətirirdik. Əsasən birincilər sırasındaydıq. Bəxtiyar uşaqlıqdan çox çalışqan bir şagird olub. Hər zaman məktəbdə də rayon üzrə olsun, respublika üzrə olsun, həmişə sayılıb seçilib. Və onun bu çalışqanlığı indi də özünü göstərir. O, bu çalışqanlığı nəticəsində bugün bütün azərbaycanlıların, yəni Moskva üzrə azərbaycanlıların milli mədəni müxtəriyyətinin sədridir. Yəni, nəinki Ordubad rayonunun, Dəstə kəndinin, Naxçıvanın, Respublikamızın, Azərbaycanın fəxridir. Orada bütün yəni vəzifəsindən asılı olmayaraq xalqına çox dəyər verən, çox fədakar olan bir simadır. Bəxtiyar sadəcə bizim deyil, bütün Azərbaycanın fəxridir. Mən də çox xoşbəxtəm ki, bu insanı uşaqlıqdan tanıyıram. Bəxtiyar müəllim, həqiqətən də sizi tanıyanlar sizin haqqınızda çox xoş sözlər, fikirlər bildirdilər. Deyərdim ki, süjetə baxdığımız zaman qürurlanmamaq əldə deyil və biz onu da yaxşı bilirik ki, siz Rusiyada bizim milli dəyərlərimizin yaşadılmasında, qorunmasında çox böyük işlər görmüsünüz və siz vətənpərvərliyinizlə Azərbaycan mədəniyyətini, tarixini, adət-ənənələrini davamlı olaraq öz işinizdə təbliğ edirsiniz. İstəyirəm elə bu barədə danışaq. Fəaliyyətimiz çox şaxəli olduğundan bu barədə geniş danışmaq olar, amma mən müəyyən məqamları burada yalnız qeyd eləyəcəyim. Xeyriyyətçilik missiyası barədə heç zaman yəni uzun danışmağı sevmirəm. Çünki bilənlər bilir ki, mən gizli xeyriyyətçiliyin tərəfdarı olmuşam həmişə. Və imkanımız daxilində problemlərlə üzləşən, çətinlikləri olan həm yerlərimizə, həmişə yardım əlimizi uzatmışıq. Və görülən bu işlər də yalnız böyük yaradanın razılığını qazanmaq üçün olubdur. Və şükür olsun Allaha ki, həmişə də öz mükafatımızı almışıq. 2022-ci ilin aprel ayında düşməndən azad olunan Şuşa şəhərində Dünya Azərbaycanlılarının 5-ci qurultayı keçirilirdi. Və mən də bir xeyriyyəçi iş adamı kimi bu qurultaya dəvət almışdım. Qurultayın fəaliyyəti zamanı bir şeyi müşahidə elədim ki, dünyanın hər yerindən, müxtəlif ölkələrdən diaspora təşkilat sədrləri, fəallar toplaşmasına baxmayaraq Moskva şəhərindən, yəni diaspora təşkilatının sədri bu qurultayda iştirak etmir və ümumiyyətlə heç fəallar belə yoxdular. Dərindən maraqlandıqda mənə izah etdilər ki, Moskva şəhərində Moskva Azərbaycanlıları Milli Mədəni Muxtariyyətinin fəaliyyəti qənaətbəxş deyil, uzun illərdir ki, durğunluq yaşanır, milli mədəni irsimizin qorunması istiqamətində demək olar ki, heç bir işlər görülmür, tədbirlər həyata keçirilmir. Düzünü deyim, çox məyus oldum. Yəni, bir vətənpərvər azərbaycanlı kimi yəni, bu yəni problemdən kənarda qala bilməzdim. Buna görə də Moskvaya qayıdanda qarşıma məqsəd qoymuşdum. Bu barədə yəni dərin maraqlandım və şükür olsun Allaha ki, bu istiqamətdə də nailiyyətlər əldə etdik. Yəni Moskva Azərbaycanlıları Milli Mədəni Muxtariyyətinin konfransı keçirildi və bu konfransda yeşdilliklə mənə səs verdilər və mən təşkilatın sədri seçildim. Sədri seçiləndən sonra qarşıma qoyduğum ilk məqsəd dəyərli ziyalılarımızı ətrafında toplamaq oldu. Bir statistikanı sizin nəzərinizə çatdırmaq istəyirəm, dəyərli tamaşaçılar ki, Moskva şəhərində yaşayan ziyalılarımızın, yəni elmlər xadimlərinin, professorların, akademiklərin, elmlər namizədlərinin sayı Azərbaycanın özündən belə çoxluq təşkil edir. Həmçinin statistika üzrə Moskva çox böyük bir, dünyanın ən böyük şəhərlərindən biridir. Yəni, Moskvanın əhalisinin sayı
yani bizim respublikamızın əhalisinin sayından yani bir neçə milyon yani artıqdır. Yani buna görə də Moskva böyük megapolisdir. Belə bir megapolisdə yani bizim milli mədəni muxtariyyətimizin inkişafı istiqamətində heç bir işlərin görülməməsi yani bu böyük bir problem idi. Şükür olsun Allah'a ki öz inkişaf konsepsiyamızı dəyərli ziyalılarımızın sayəsində yaratdıq və bu konsepsiya ilə bugünkü gündə də fəaliyyət göstəririk və çoxlu uğurlara imza atmışıq. Bu uğurlardan xüsusi olaraq qeyd eləmək istəyərdim ki, diaspora tarixində ilk olaraq biz Moskva Azərbaycanlıları Milli Mədəni Muxtariyyətinin nəzdində Qadınlar Birliyini yaratdıq. Bu birliğin ətrafında ziyalı xanımlarımız toplaşdı, müxtəlif universitet müəllimələri, orta məktəb müəllimələri, həkimlər, iş adamları, heykəltaraşlar, rejissorlar və s. Bugünkü gündə də Qadınlar Birliyi uğurla fəaliyyət göstərir, çoxlu yaradıcı tədbirlər həyata keçirilir və böyük qurur hissi ilə deyə bilərəm ki, vətənpərvər xanımlarımız bizimlə, yəni biz kişilərlə birgə çiyin-çiyinə, yəni öz vətənpərvərlik hisslərini nümayiş elətdirirlər. Yəni bu çox sevindirici bir haldır. Sonra qeyd eləmək istəyərdim ki, biz Moskva şəhərində yaşayan deməli Azərbaycanlı tibb işçilərinin yəni assosiasiyasını yaratdıq, birliyini yaratdıq və WhatsApp qrupu təşkil etdik və bu WhatsApp qrupu vasitəsilə bütün tibb işçiləri bir-biri ilə ünsiyyətdə olurlar və biz də diaspora təşkilatı kimi, yəni həm yerlərimiz bizə müraciət etdikdə, yəni hər hansı bir sağlamlıqları ilə bağlı olaraq problemlər yaşandıqda müraciət edirlər və biz onları istiqamətləndiririk öz həm yerlərimizin çalışdığı dövlət yəni xəstəxanalarına. Xüsusən bir də qeyd etmək istəyərdim ki, təşkilatımızın nəzdində hüquq mərkəzi də yaranıb və hüquq mərkəzi yəni hüquq problemləri ilə üzləşən həmyerlilərimizə yardım məqsədi ilə yaradılıb. Düzünü deyim ki, yəni çoxlu dələduz vəkillərlə, dələduz advokatlarla həmyerlilərimiz o qədər qarşılaşmışdılar ki, bizə müraciət edirdilər ki, yəni biz onlara yardım edək. Bunun üçün də əlbəttə yəni ziyalılarımız arasında bizim dəyərli vəkillərimiz də var. Azərbaycanlı advokatlar. Və bu advokatları biz öz ətrafımızda topladıq və indi uğurla həm yerlərimizə yəni yardım göstərirlər. Həqiqətən də sizin sadaladıqlarınızı eşitdiyimiz zaman insan qürur hissi keçirir. Mən düşünürəm ki, sizin gələcəklə bağlı planlarınız da vardı. Sir deyilsə, bizimlə bölüşə bilərsinizmi? Gələcək planlarımız barədə iki vacib məqamı sizlərlə bölüşmək istərdim. Deməli, ən böyük arzumuz, ən ümumdə bir arzumuz Moskva şəhərində Azərbaycan Mədəniyyət Mərkəzinin təşkil olunmasıdır. Belə bir mərkəzə həqiqətən də çox böyük ehtiyacımız var. Yəni, Mədəniyyət Mərkəzi dedikdə nə nəzərdə tutulur? Bu mərkəzdə ilk öncə Repetitor Mərkəzinin təşkil olunmasıdır. Çünki Moskvada yaşayan gənc azərbaycanlı ailələrin Azərbaycan dilindən rus dilinə adaptasiyası problemi yaşanır. Və bu sahədə yəni repetitorlara ehtiyac var. Belə bir repetitorların, belə kadrların Azərbaycandan gətirilməsi barədə biz razılıq əldə etmişik və ona görə də bu mərkəzdə ilk öncə repetitor mərkəzi təşkil olunacaq. Sonra musiqi məktəbi, rəqs məktəbi, milli mətbəximizi yəni öyrədilməsi üçün müxtəlif kursların təşkil olunması və s. və s. Və həmçinin mədəniyyət mərkəzində qadınlar klubunun yaradılması. Belə bir kluba da böyük ehtiyac var ki, yəni azərbaycanlı xanımlar həmişə bir-birləri ilə ünsiyyətdə olsunlar. Belə bir mərkəzin yaradılması üçün biz rəsmi məktubla deməli Moskva şəhər meriyasına müraciət eləmişik və şükür olsun Allaha ki, müsbət cavab almışıq. Bizdən
layihə tələb olunur. Hal-hazırda o layihənin işləmləri aparılır və düşünürəm ki, gələcəkdə belə bir mədəniyyət mərkəzi təşkil olunacaq. İkinci mühüm bir problem, yəni inanclı azərbaycanlıların, Moskvada yaşayan inanclı azərbaycanlılarımızın toplaşacağı bir, yəni azərbaycanlılara məxsus olan məscidin olmamasıdır. Çünki azərbaycanlı inanclı insanlar, yəni dini ayinlərimizi yerinə yetirmək üçün müxtəlif yerlərə üz tuturlar. Məsələn, İran İslam Mərkəzinə və yaxud elə məscidlər var ki, orada sırf Tatarlar fəaliyyət göstərir, Dağıstanlılar, Çeçenlər. Bunun üçün də yəni, azərbaycanlıların orada rahatlıqla öz dini ayinlərini həyata keçirilməsi yəni, demək olar ki, mümkün deyil. Ona görə də bizim bu yaxınlarda bütün Qafqazın şeyxi Şeyxülislam Azallah Şükürpaşazadə ilə görüşümüz oldu. Həmçinin deməli, dini işlər üzrə komitənin əməkdaşları da bu görüşdə iştirak elədilər. Azərbaycan yəni Beynəlxalq Multikulturalizm Mərkəzinin rəhbərliyi də bu görüşdə iştirak oldu. Əlbəttə onlar yəni təşəkkür edirəm ki, bizimlə görüşməyə razılıq verdilər və bu istiqamətdə də bizə öz köməkliklərini göstərəcəklərinə söz verdilər. Hörmətli tamaşaçılar, bir gələcək planımız da var ki, bu məhz bizim doğma Naxçıvanımızla bağlıdır. Gələcəkdə Moskva şəhərində Naxçıvanla bağlı festival təşkil eləmək istəyirik. Çünki Rusiya istimaiyyətinin, Moskva sakinlərinin Naxçıvan Muxtar Respublikası barədə, ümumiyyətlə Azərbaycanın belə bir özəl bir cuşəsi barədə məlumatları çox azdır. Bu festivalda məhz müxtəlif səbkili stendlər yer alacaq. Naxçıvanın turizm potensialı barədə, bizim özəl sanatoriyalarımız barədə, ondan sonra Naxçıvanın qədim tarixi abidələri barədə, Naxçıvanda istehsal olunan yerli ərzaq məhsullarının yarmarkası kimi, yəni stendləri təşkil olunacaq ki, Moskva sakinləri bu barədə xəbərdar olsunlar. Bəxtiyar müəllim, sizin haqqınızda anons etdikdən sonra məhz tamaşaçılarımızın sizə ünvanladığı suallar vardı. İstəyirəm ki, elə həmin suallara keçid alım və sizə ünvanlayım. İlk sualımızı ünvanlamaq istəyirəm. Tamaşaçılarımızın biri soruşur ki, Bəxtiyar müəllim, gələcəkdə Azərbaycanda iş qurmaq planınız varmı? Düzünü desəm, Azərbaycanda iş qurmaq planımız, yəni yaxın gələcəkdə yoxdur. Baxmayaraq ki, müxtəlif təkliflər alırıq, yəni dostlar, tanışlar müxtəlif təkliflərlə müraciət edirlər, amma hələ ki, yəni Rusiyada olan biznesimizi yəni inkişaf etdirmək və yaxud da əldə saxlamaq barədə düşünürük. Ona görə də belə bir planımız yoxdur. Bəxtiyar müəllim, biz onu da yaxşı bilirik ki, xarici ölkədə yaşamaq, karyera sahibi olmaq, uğurlar əldə etmək o qədər də asan məsələ deyil. İstərdik ki, elə tamaşaçılarımıza öz tövsiyələrinizi verəsiniz. Ümumiyyətlə, xaricdə uğur qazanmaq üçün xüsusi bir konsepsiya mövcuddur mu? Xeyr, belə bir konsepsiya mövcud deyil. Amma onu qeyd eləmək istəyirəm ki, uğur qazanmaq hər bir insanın öz əlindədir. Gənclərə tövsiyəm odur ki, yəni həvəslə elmlərə yiyələnsinlər. Yəni bu istiqamətdə tənbəllik etməsinlər. Şagirdlərimiz öz dərslərini layiqincə çalışsınlar. Tələbələrimiz öz vaxtlarını boş yerə sərf etməsinlər. Əlbəttə ki, yeni bilgilərə yiyələnməyə can atsınlar. Çünki elmin tərəqqinin inkişaf etdiyi bir dövrdə yaşayırıq. Savadlı, ali təhsilli gənclərimizə hər yerdə ehtiyac duyulur. Və valideynlərimizə, ata-analarımıza tövsiyəm odur ki, öz övladlarının elmə yiyələnmələri istiqamətində
onların qarşısına heç bir sərhəd qoymasınlar. Bacardıqlarını etsinlər ki, övladlarımız uğurlu gələcəyə, yəni ucalmaq üçün elmə sahib olsunlar və müxtəlif elmlərə yiyələnsinlər. Dəyərli tamaşaçılarımız Can Naxçıvan verilişini izlədiniz və müsahibimiz vətəndən uzaqda yaşayan həm yerlimiz Bəxtiyar Həsənovdur. Bəxtiyar müəllim, təşəkkür edirik. Maraqlı bir söhbət oldu. Çox sağ olun. Fürsətdən istifadə edərək bu verilişin ərsiyə gəlməsində zəhmət olan hər bir kəsə dərin minnətdarlığımı bildirirəm. Dəyərli tamaşaçılarımız, biz sizə yenidən Can Naxçıvan söyləyəcəyik. Özünüzə yaxşı baxın. Hələlik.